Demək olar ki, 2 gün öncə sosial şəbəkələrin birində, Grand Hospital'da ölüm faktı ilə bir başlıq manşet yerləşdirmişdilər. Və bununla bağlı biz həmin sosial şəbəkəyə öz açıqlamamızı verdik. Qısaca olaraq xəstə haqqında məlumat vermək istəyirəm ki, xəstə Ramin Ələsgərov 24.06.2016-cı tarixdə Grand Hospital'a ağır vəziyyətdə müraciət etmişdi. Və bununla bağlı biz bir neçə həkim kollektivini yığaraq xəstəyə ilkin müayinə zamanı xəstədə alkoqol hepatit, qaraciyər sirrozu və hepatit C aşkarlanmışdı. Xəstə həqiqətən çox ağır vəziyyətdə idi. Həkimlərin müalicəsindən sonra yaxınlarına müraciət edilərək sizin xəstə reanimasiya şəraitində müalicəsini davam etdirməlidir və bununla bağlı xəstə yələrin təkidi ilə həmin xəstəni, Ramin adlı xəstəni digər bir xəstəxanaya yerləşdirərək bir nömrəli kliniki tibbi mərkəzə oraya yerləşdirilmişdi. Və oradan öncə 3 gün öncədən sonra digər bir xəstəxanaya yerləşdirilmişdi və xəstə həyatını orada itirmişdi. Və bu başlıq olaraq yayılır ki, Grand Hospital'da ölüm hadisəsi, amma xəstə Grand Hospital'da həyatını itirməmişdi. O ki, qaldı sayt məsələsinə. Həmin bir saytla bağlı əlaqə saxladıq və onlara müraciət elədik ki, heç bir əsası olmadan məlumatı, yəni qarşı tərəfə dinləmədən siz bunu yerləşdirməsi əslində doğru deyil. Çünki son zamanlar fikir verirsiniz səhiyyədə, məlumatlar daha qeyri-etik məlumatlar paylaşırlar. Həssas dönəmdə yaşayır səhiyyə hazırda. Üstəlik hər hansı bir əks tapmayan bir məlumatı ora yerləşdirməsi, yəni insanlar tərəfindən doğru düzgün sayılmır. Grand Hospital olaraq biz həmin saytı artıq bu günə məhkəməyə vermişik. Yanlış qərarlarına görə, yəni qarşı tərəfi dinləmədən məlumatın yerləşdirdiklərinə görə.